Çeçen Hüseyinin bazarı hərraca çıxarılır. 2 gündən sonra, yəni sentyabrın 5-də Bakı Hərraj Mərkəzi MMC-də ləğv prosesində olan United Credit Bank Açıq Səhmdar Cəmiyyətinin Masallı Şəhər İdmiyan Var küçəsindəki 5951,7 kvadrat metr qeyri yaşayış sahəsi olan daşınmaz əmlakının icarəyə verilməsi ilə bağlı hərraj keçiriləcək. Bu barədə bankın ləğv edicisi Əmanətlərin Sığortalanması Fondu məlumat yayıb. Bildirək ki, Azərbaycan Mərkəzi Bankının İdarə Heyətinin 25 yanvar 2016-cı il tarixli qərarı ilə ləğv edilmiş United Credit Bankın Müşahidə Şurasının sədri Çeçen əsilli Azərbaycanlı Hüseyin Marayev Ahmedoviç olub. Hüseyin Ahmedoviç kimdir? Bu sual ətrafında qısaca araşdırma apardım. Məlum oldu ki, o şəxsin adı hələ illər öncə Heydər Əliyevin vəfat günündə Türkiyədə Mardan Palas oğluna toy edəcəyi ilə gündəmə gəlib. Məlum oldu ki, o şəxsin adı hələ illər öncə Heydər Əliyevin vəfat günündə Türkiyədə Mərdan Palasda oğluna toy edəcəyi ilə gündəmə gəlib. Düzdür, Hüseyin Ahmedoviç bu məsələ ilə bağlı həmin ərəfələrdə mətbuata açıqlama verərək oğlunun toyunu dekabr ayının 12-si deyil, 13-də keçiriləcəyini demişdi. Ancaq Mərdan Palas Otelinin səlahiyyətli şəxsləri mətbuata açıqlamalarında toyun dekabrın 12-sində keçiriləcəyini, hətta dəvətlərin siyasının da onlarda olduğunu bildirmişdilər. Hüseyin Ahmedoviç toy xəbərini təksib etməsi cəhdi başa düşləndi. O, nə olursa olsun, özünü sudan çıxartmağa çalışıb. Xatırladaq ki, mərhum Prezident Heydər Əliyevin vəfatı günü 12 dekabr 2003-cü ildən Azərbaycanda heç bir şənlik mərasimləri keçirilmir. Lakin nədənsə Hüseyin Ahmedoviç oğlunun toyunu məhz həmin günə, yəni 12-12-12 tarixinə salıb. Onun bu hərəkətinin adı nədir? Hörmətsizlik, xəyanət, yoxsa başqa nə? Hər halda bu barədə növbəti sujetlərimizdə ətraflı məlumat verməyə çalışacağıq. Qeyd edək ki, Əmanətlərin Sığortalanması Fondunun rəhbərliyi Azərbaycan Mərkəzi Bankının İdarə Heyətinin 25 yanvar 2016-cı il tarixli qərarı ilə lisenziyası ləğv olunmuş. United Credit Bankın qorunan əmanətçilərinə kompensasiyaların ödənilməsinə başlanılacağını deyirdi. Bildirilirdi ki, bankda ümumilikdə 3,6 milyon manatdan çox əmanət var. Fond 472 qorunan əmanətçiyə 2 milyon 132 min manat kompensasiya ödəyəcək. Bizdə olan məlumatlara görə əmanətçilərin bəziləri kompensasiyalarını ala bilmədilər. Elə buna görə də onlar dəfələrlə etiraz ediblər. Bu arada bir vacib məqamı da qeyd etmək yerinə düşər. Bilənlər bilir ki, bu Bakı şəhərində başqa ölkələrə qanunsuz olaraq pul köçürülmələri var. Tutaq ki, kimsə hansısa ölkədə yaşayan adamına pul göndərmək istəyir. Məlumdur ki, pul köçürülmələri banklar vasitəsilə həyata keçirilir. Ancaq bunun üçün qeyri-qanuni yol da var. Necə? Böyük məbləğdə pul çıxartmaq istəyənlər qanunsuz pul köçürmələri ilə məşğul olan həmin o işbazlar vasitəsilə pullarını ölkədən çıxarırlar. Əslən Masallıdan olan tanınmış iş adamı da bu işlə məşğuldur. Bu mövzu ilə bağlı ayrıca araşdırmanı təqdim edəcəyik. Etibarlı mənbələrdən 7 gün xəbərə verilən məlumata görə Azərbaycan Mərkəzi Bankının İdarə Heyətinin 25 yanvar 2016-cı il tarixli qərarı ilə ləğv edilmiş United Credit Bankın Müşahidə Şurasının sədri Çeçen əsilli Azərbaycanlı Hüseyin Ahmedoviç bu illər ərzində müəyyən işbazlar vasitəsilə ölkədən qanunsuz yollarla təxminən 2,5 milyard pul çıxarıb. Məlumata görə Hüseyin Ahmedoviç özünü yuxarı dairələrin yaxın adamı kimi təqdim edərək insanları müxtəlif yollarla aldadıb, onlara külli miqdarda pul atıb. Bu məsələ ilə bağlı tərəflər arasında dəfələrlə narazılıqların olduğu deyilir. Deyilənlərə görə Çeçen əsilli Azərbaycan vətəndaşı Hüseyin Ahmedoviç Daxili İşlər Nazirliyinin Cinayət Axtarış Baş İdarəsinin keçmiş baş əməliyyat müvəkkili, kriminal dəstə başçısı Hacı Məmmədovla yaxın münasibətləri olub. Onlar birlikdə çox işlər görüblər. Bu və digər məsələlər barədə növbəti sujetlərimizdə ətraflı məlumat verəcəyik. 7 gün xəbərin YouTube kanalına abunə olun. Bundan başqa, həqiqətlərdən daha çox insanın vaxtında xəbər tutması üçün videoları bəyənin və paylaşın.